Brookster. How are you? Fine, just fine. How are you? Do you have good trip? Very good. Dünen Fransa Prezidenti Emmanuel Macron, Ukrayna böhranında Avrupa Birliği'nin mövqeyini ortaya koymak için Moskva'ya getdi. Ancak o, Kremlin sarayında xoşagəlməz bir mesafeyle karşılaşıb. Macron, böhrandan çıxış yolunu hoşgörülü olmaqla həll etmək mümkün olduğuna inanır. Elə çıxışı da bu yöndə oldu. Həm Avropa, həm də Rusiya üçün yararlı olabiləcək bir müzakirələrə başladığımız üçün sevinirəm. Merkel'dən sonra Avropa liderliyinə iddialı olan Macron, böhranın həlli istiqamətində yeni təklifləri gündəmə gətirib. Macron həm Avropa ölkələrini qoruyacaq, həm də Rusiyanı sakitləşdirəcək təkliflər paketini Putinə təqdim etsə də gözlədiyi cavabı ala bilməyib. Putin bu təklifləri içində zarafatın da olduğu işgəncə kimi qiymətləndirib. Fransa prezidenti 6 saatdır ki burada mənə suallar, öhdəliklər və təkliflərlə işgəncə verir. Hələ bəzi fikirlər və təkliflər haqqında danışmaq üçün tezdir deyə Vladimir Putin əlavə edib. Macron isə öz növbəsində NATO'nun açıq qapı siyasətindən imtina edə bilməyəcəyini dilə gətirdikdən sonra Putin daha da aqressivləşib. Macrona qarşı bunu ifadə etməsə də Fransalı jurnalistə çox sərt şəkildə bir cavab verərək, jurnalistə siz nə istəyirsiniz? İstəyirsiniz ki, Avropa ilə Rusiya arasında müharibə başlasın, Fransa ilə savaşaq istəyirsiniz deyə suallar ünvanlayıb. Fransa da daxil olmaqla Avropa ölkələri Kırım'ın Ukrayna ərazisi olduğuna inanır. Biz isə Kırım'ın Rusiyanın bir parçası olduğuna inanırıq. Bu vəziyyət hərbi müdaxilə ilə dəyişdirilməyə çalışsa və o zaman da Ukrayna NATO üzvü olacaqsa, baş verəcəkləri özünüz düşünün. O zaman biz NATO ilə müharibə edəcəyik, istəyirsiniz Fransa ilə savaşaq, bəllidir ki bu belə də olacaq deyə Putin əlavə edib. Beləcə 5 saatdan çox davam edən görüş heç bir müsbət nəticə əldə edilmədən başa çatıb. Sonda görüşə damğasını vuran məqam isə iki lider arasında olan məsafə və Putinin Macronu gözləmədən görüş zalını tərk etməsi olub. Prezidentlərin arxasında əyləşdiyi masa isə sosial şəbəkələrdə lağlağı mövzusuna çevrilib. Cette journée tombe.